Kanalımıza müraciət edən 1-ci Qarabağ müharibəsinin əlli Fərman Abbasov bildirir ki, Balaxanda neft ərazisində olan quyu, eləcə də neft gölməçəsi var imiş. Günlərin birində görür ki, həmin gölməçəni qurudub yerini doldurub park salınmasını deyiblər. Lakin bir müddət sonra qonşusunun həmin yerdə obyekt tikmək üçün ağaclar bastırır və gediş-gəliş yerini bağlayıblar. Buna etiraz edəndə isə Qarabağ əlini döyüblər. Bununla bağlı prokurorluqdan, eləcə də ölkə prezidentindən kömək istəyin vətəndaşın problemini birlikdə dinləyin. Ətraflı video müraciətdə. Abbasov Fərman Balakişoğlu. Şimdi de bizde bu zaten yaşadığım arazide Balakhan'ın nefti ait olan bir kadimden kalma neft görmeçesi var idi. Orada bir tane de kuyu vardı. O kuyu da bir neçe yıl iki yüce istismar müddetini başa vurmuştu, dayandırılmıştı. Yani etraf tamam evvelden sirkabıydı. Bu akır vaxtlarda o istismar kuyusu istismar müddeti başa çatırdı sonra lap zibil haline gelen bütün vatandaşlar ben gelirdi yatıp dökürdüler oraya. Yani bize yakın orada oradan kalkan o üfünetten Allah da bir ne bileyim uşaklar böyle. Haradasa 29 yıl, 97'den yaşıyorum orada. Benim diyelim o komşum, o da maksat onun için olup ki ben çıktım orada baktım gördüm ki traktör işleyir, büyük ekskavatör, texnika. Abadlaşdırma işleri aparır. İşleyen o texnikada işleyen mexanizatorla tanış olsam elədim. Söhbət elədim dedi. O traktorist, mexanizator məlumat verdi ki, bəs bura böyük bir park olacaq. Ha, çox sevindi, zad elədi. Bir yerdə yenə. O, çünki lap yaxşı oldu burada. Bəlkə də dedi burada bu sabıntı şəhidlərinin adına ola bilər ki, şəhidlər xiyabanı səviyyəsinə qədər yüksələn böyük bir park olacaq. Dövlətimizin, prezidentimizin səviyyəsində. Yəni, çox sevindim, çox qarşıladım. Yəni, hər gün deməli, mən gedib orada tozda işləyə. Mənəvi cəhətdən ki, yəni, şükür Allahın bir gününə. Qala Raman Leylin yeri var. Ora gedəndə gördüm ki, çox gözəl abadlaşırıb. Oğluma dedim şəhər, buralar nə gözəl. Dedi, hə, baba, ata, buranın prezidentimizin göstərişindən buralar vaxt olub, tamam, bir bərbat vəziyyətdə olub. Bizim yaşadığımız ərazi, demek Sabıncı kasabası, stansiyonu, evvel de stansiyon yanı küçəsiydi, sonra da Mübariz İbrahimov küçəsi, döngə bir ev iç. Çok sevindim ki, bu abadlaşdırma geldi, bize de çıktı. Sen çünkü zibilli, çirkab. Ona göre de yani, çıxdım orada, o, bizim küçüğe gelen yol, haradasa o ərazinin haradasa bir 50 metri, 40 neçə metri, belki de 60 metre kadar o ərazinin adına düşür. Yolumuz oradan geçir. Burada benden başka da bir 20 hayat vardı, 20 hayat yani ev var. Zibilimizi tövmeye yer yoktu. Kenarda zibil kutular koyuyorlar, o da trası xəttin üstüne koyuyorlar, başka küçeler için nezarda tutulur, daha doğrusu. Biz de mecburuk ki o zibillerimizi aparaq, yoldan çıkandan sonra o trasla bir 50 metre gedek, hatta trasa karşı da, maşın gelir, tehlikeli bir cihazdan. Ben de birini nezarda tuttum ki, elə bura bu trasa çıkmamak da ötürü uşaqlar ya, kocalar ya, büyükler ya, kadınlar zibil atmak için. Burada yer açılır, burada abadlık olur, elə burada xayiş eləyir, kent səviyyətində, bura lap özü vəsaitimiz isə buranda, ne eləsə, axır ki, zibil kutuları qoyarıq, bu zibilimizi bura tökərik. Yani, bak belə. Şimdi orada da o komşu var, o da ben nezarda tuttuğum yeri, bu getirip ağaçlar bastırıp, böyle gidip yaşıl köylü ağaçlar getirip bastırıp oraya müvəqqəti, o da səhər baxışından yarpaqları solub. Məlahaz yiyibsak, mənbədə olma. İndi orada bir neçə obyekti de var, o nətər deyirlər, götürəndə variantlə zəhb edir, ona söhbiyyəti. O almaq neymiş ki, almaq orada o torpanın sənədi olardı, da deyilərdi, ülkü gündə dövlətə vergi verərdi filan. Və bura buradan park olunan yerdən, Balakhan Leftin ərazisindən hansı ki, ekskavator orada işləyir. Sən getir ekskavatorun qabağını orada zat qoy ki, agrojeniyə qoy ki, bura toxunmacı. Yəni, bura mənimkidir. Bizim yolumuzdur, yol lazımdır. Gələndə yəqin ki, görmüşsünüz. Getdim orada dayandım, başa düşsən. Baxdım, gördüm, traktor da qutarıb gedirsə. Getdim, baxdım, fikrimdə tutdum ki, bax, buranı, bax, zibil kutuları koymak olar. Baxdım, gördüm ki, ora kadar torpaq, yani planrof olmuyor. Ondan da qabaq o mexanizatör demişim. Dedi ki, mən, o, bana taşırıblar, o ağaçlar işte koyulub, yani o əkib. Daha doğrusu, ağaçlar əvvəlcən əkilmiyor, ağaç yağışlı ağaç döyür.
Vahidi məsələdir, orada qalıqlar da qalıb, görə bilərsiniz. Orada başqa yerdən köklü ağac çıxartıb gətirib, əkib orada, yəni elə bu da bir ağac quruyub. Deyir ki, gəlib yanında qohumu var, qaynıdır. Ya aralıdan bana deyir ki, sən nə iş görürsən orada? Deyir ki, qardaş, mən nə iş görməyim, sağ nəsə zad eləməliyəm, sən kimsən ki? Mən burada, yox, nə iş görürsən, nə iş görürsən? Qayıtdı, çıxdı, gəldi orada, əlində də belə dəmir var idi, küt alət. Siz tək idiniz? Yox, hə, mən orada tək idim. Sonradan oğlum aralıdan görüb ki, mən gəlmişəm orada səsli, bəzən mənə əsəbləşəndə, əsəbləşəndə də, özüm nasıl olur mərak, mən narkoz yemiş adamım. Səsimi qışqırıram başlasan. O qışqıranda, şu ay, papam qışqırır orada, papam səsi gəlir. Durub gəlir, dalınca da yoldaşım gəlir və anası, oğlumun anası gəldilər. Ha, orada həmrə adamlar gəlir, sən də iş görürsən burada gəlir, dəmiri belə. Ay, mən də yapışdım ki, dəmiri görür, hiss edirəm ki, ağzından da araqı gəlir. O söz sizə, hə? Deyirəm, sən məni vurmaq istəyirsən, deyir, yox. Ağzı, sən radd ol buradan. Ha, deyir, həmrə, nəkər gəlir, radd ol buradan. Sən, mən vətəndaşam, mən Qarabağ müharibəsi əhliyəm. Burada mən imkan vermərəm ki, burada xalqın mənafeyinə zid hərəkət olsun, burada xalqın biri də mənəm. Yəni, bilavəsdə mənim zidimə. Burada maddi maraq var. Torpaq zəbd edib, nəsə tikəsən abiyə. Burada da ümumi maddi maraq var ki, buradan bir belə cəmaat buradan işləyəcək. Qoy, bura təmiz olsun. Sənin burada obyektin olub, qabanda gəlib orada, nə bilim, cəmaat orada qarma-qarşıq salınca, məsələn, başqa bir çayxan olur, gəlir orada, maşın dayanır, yeməkxan olur, gəlir orada, piyan, sərxoş vəziyyətdə. Buradan bizim qadın, bəli, qadın keçir, uşaq keçir, dağdır neylə özündə. Efir vasitəsilə xalqıma, xalqımın başçısına, möhtərəm prezidentə müraciətim odur ki, biz sizə arxalanmışıq, arxalanırıq, arxalanacaq da. Bizim atamız da sizsiz. Valideynimiz də sizsiz, bizim komandirimiz də sizsiz. Buna görə mən xahiş edirəm, çox xahiş edirəm mən pozulan hüquqlarımı. Prosto bu, maa fiziki cəhətdən bəlkə də bir o qədər təsir eləmir, nə mənəvi cəhətdən. O məni bu vəziyyətdə salır, dəmir durpeynlə vurur, salır, sonra da o yerdəki o dediyim zaten qonşum İsaq. Deyir ki, vur onu, vur onu. Ya vur köpoğunu. Hə, onu da demir, deyir vur köpoğunu. Yoldaşım bağlı sözü təlim, müəllimədir uşaqlarına. Müəllimə deyir ki, sənə diplom verən bir hökumət belə olsun. Fikir versən bu adamın. Birinci Qarabağ müharibəsi, qazisi, əlili, Məmmədov, Səyyəf Kərəoğlu, ikinci qrup Qarabağ. Özüm də Sabunçu rayonunun vətəndaşıyam, burada da daimi pasport qeydiyyətində. Demək olar ki, nə mənim obyektim yoxdur, kimisə duram tərifləyəm. Nə bir biznesim yoxdur, mən olan deyirəm. Mən sırf dövlətdən dolanan adamam, aldığım qan pulu ilə. Və bu evə də mən arada sırada döyüş yoldaşı kimi gəlib gedən adamam. Dünən bu hadisəni eşidəndə ki, bəs belə bir hadisə olub, bundan qabaq bilirdim. Gəldim mən bir axsaqqal yanı o kişiyə də dedim, bunlara da dedim, dedim, ə, cəmat dünya dağılır, qan tökülür. Burada nə də, İsaq kişi, sən də çəkil dur qırağa, gedin oturun yerinizdə. Orada bizim balalarımız qırılır. Mən getdim, bu sözü dedim, çıxdım, getdim. Sonra eşitdim ki, telefonda da var, yaqın siz eləyəsiniz. Bunun hamısı tökülüb bunun üstünə bu axsaqqal kişini orada sürüyürlər. Onu sürümədilər, biz Qarabağ əllərini sürüdülər. İndi bəzi adam deyir ki, bəzi adam elə danışır ki, bunun hamısını dövlətin üstünə atır. Dövlət onlara deyir, gəlsən fərmandır. Mən buradan öz ali baş komandanıma müraciət edirəm. Əlaqədar təşkilatlara müraciət edirəm. Bütün qazilərə müraciət edirəm ki, görün, yerlərdə nələr gedir, bürokratizmi baş alıb gedir, feodalizmi, kapitalizmi baş alıb gedir. Vətən yolunda canından keçən oğlu o vəziyyətə salmaq olar, mən sual verirəm. Cənab Ali Başkomanda, çox xahiş edirəm, mən harada istəyirsiniz çağırın. Heç kəsdən də qorxmuram, çünki mənim alnım açıb, mən ancaq dövlətimin mənə verdiyi qan pulu ilə dolanmam. Mən hörmətli Adil müəllimi də yaxşı tanıyıram. Həməşə vətənpərvər xalqa qayğı göstərə bildi.
Sabunçu rayon icra hakimiyyətinin başçısı. Şəxsən ona müraciət edirəm. Bir gəlsin, nəzər salsın burada. Bu yolun qırağındakı bunlar biri gəlir yalandan ora bir lobiya çubuğu kimi çubuq bastırır. Sabahları görürsən orada bir dükan var. Mən onun xaini deyiləm, olsun. Amma bu qazi gedib orada deyir ki, yolumuzu daraltma. Bura zibildir, yol daralır. Bəli, mən də dəfələrlə keçəndə baxırsan ki, müəyyən adamlar yığışıb ora, adam keçə də bilmir. Mən 100% deyirəm ki, Adil müəllim mənə hissət verməyib. Hissət də almamışam. Mənə nə verir, mənim dövlətim verir. Bayrağıc olsun. Bu yaxınlarda da Ali Başkomandana eşq olsun. Bizim sığorta pulumuzu verdi. Batmış su qan pulumuzu. İndi gətirib bax bu dərmanı çək. Biz bunun dərmanına veririk bunu. Və mən 100% deyirəm ki, Adilin onunla xəbəri yoxdur, Adil Vəliyevin. Bu kimlənsə, burada müəyyən aşağı təbəqə məmurlarla əlaqədar olur. Nəysə, mən yenə deyirəm, mənə əsas təsir eləyən, onu yox, məni vurub. Bütün qaziləri vurub. Mənim prezidentim çıxış eləyəndə dəfələrlə televizorda deyib ki, şəhid ailələrini, müharibə əllərin, qazilərin problemi mənim problemimdir. İndi görsün ki, prezidentə yumruq atıb o. Mənim marağım budur ki, buna yumruq atan bizi atıbdır. Orada döyüşən əskərlərimizi atıbdır. Bayrağımıza yumruq atıb. Və bir günləri bu xəstəxanada gedəndə mən şikəst adam onu pləkənləri gücün qaldırıb aparırken. Mən bir də deyirəm, biz burada müəyyən kanallara da müraciət eləmişik. Sizdən əvvəl, adlarını çəkmirəm. Çox sağ olun ki, siz buna tez, hamıdan qabaq gəldiniz və bizim bu dərdimizi bizim dövlət başçımıza çatdırdınız. Mən inanıram ki, bizim dediklərimizin heç bir yerində bir dənə düzəliş olası ehtiyac yoxdur. Xahiş edirəm, bizim səsimizə səs versinlər. Biz dövləti sevən vətəni sevənlərik. İntihası bizi də burada yerdə əzirlər, imkan verməsinlər bizə.